Əziz həmvətənlər, bugün Kəlbəcər rayonu işğaldan azad olundu. Bu münasibətlə bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Əziz Kəlbəcərlilər, gözünüz aydın olsun. Doğma rayonunuz işğaldan azad olundu. Müzəffər Ali Başkomandanın bu müraciətindən sonra hər kəs qələbə sevincini paylaşmaq üçün küçələrə axışdı. Bayrağımızı dalğalandıran maşın karvanları şəhərin mərkəzində qələbə dövrəsi vurdu. Daha sonra vətəndaşlarımız Şəhidlər Xiyabanına üz tutdu. Qələbə müjdəmizi onlara çatdırmaq üçün. And yerimizə toplaşanların gözündəki sevinç işartısını görməmək mümkün deyildi. Körpə olarkən Kəlbəcəri tərk etmək məcburiyyətində qalan Etibarın yarımçıq uşaqlıq xatirələrini övladları davam etdirəcək. Bugün həyatımızın ən xoşbəxt günüdür. Kəlbəcərlərin dünyaya yenidən gəldiyi gündür. 27 il, 7 ay, 25 günlük həsrətə son qoyulur. Bizə bu günü yaşatdığına görə Azərbaycan Respublikasının Ali Başkomandanı Cənab İlham Əliyevə, Azərbaycanın müzəffər ordusuna minnətdarıq. Bir ömür boyu onların borcundan çıxa bilmərik. Şəhidlərimizin qarşısında baş əyirik. Elə burada gəlmiş ki, şəhidlərimizə baş əyməyə. Bugünün möhtəşəmliyi həm də ondadır ki, biz bax bu övladlarımızın qarşısında, övladlarımızın bizə neçə illərdir verdiyi suallara ki, aciz qalırdıq, cavab verə bilmirdik. Bugün o sualın cavabı verildi. Kəlbəcərə də gedib o torpağımızı öpməyi, orada yaşamağı səbirsizliklə gözləyirik. Əsas bu günüydü. Bundan sonra Kəlbəcərin inkişafını görəcəyik inşallah Ali Başkomandanımızın rəhbərliyi ilə. Qələbə havası ilə nəfəs alanlar arasında incəsənət adamları da gözümüzə dəydi. Əslən Kəlbəcərdən olan xanəndə Rəvanə Əmiraslanlının indi bir arzusu var. Qarabağ şikəstəsini doğma yurdunda ifa etmək. Canlı efirdən gəldim Şəhidlər Xiyabanına, prezidentimizin çıxışını eşidəndən sonra. Bu bizim borcumuzdur. Şəhidlərimizin qanı ilə, canı ilə bizim tariximiz yeniləndi, torpaqlarımız işğaldan azad olundu və təbii ki, ruhları şad olsun deyirəm, təbii ki, şaddır ruhları, artıq onların qanı töküldüyü torpaqlarımız işğaldan azad olundu. Başda Ali Başkomandanımız olmaqla müzəffər ordumuza, milli ordumuza öz təşəkkürümüzü bildiririk. Onların şücaəti nəticəsində bizim torpaqlarımız düşmən işğalından, erməni barbarlarından azad olundu. Bu, təbii ki, çox gözəl tarixi bir hadisədir. Xiyabana yürüşdə yüzlərlə insan iştirak etdi. Əbədi məşələ doğru birgə addımladıq. Nə bilim, bu hissəri dillərin demək olmaz. Çox gözəl, sevinçli bir hissər yaşayırıq. Şükürlər olsun bu günü biz yaşayırıq. Doğma ilə obamıza, yurdumuza, Kəlbəcərimizə qayıdırıq. Bu günlərə şükür, min şükür. Allah canıb, Ali Başkomandanımızın canını sağ eləsin, ordumuzun canını sağ eləsin. Qarabağ Azərbaycandır. Bəli, Qarabağ Azərbaycandır. Bu nida artıq reallıqdır. Bütöv Azərbaycanın, bütöv Azərbaycan boyda reallığı.